المقابله. Və bütün möhtərəm qonaqları, qardaşları və dostları, gələn hər bir kəsi ən xeyli təhiyyət ilə salamlayıram. Əs-səlamu aleykum və rəhmətullahi və bərəkətuhu. Və bu təhiyyət sizə salam olsun, əminamanlıq olsun, sülh olsun, mənasına gəlir. Allahdan rəhmət olsun, mübərəkət olsun. Və verilən təhiyyətlərin ən xeyrisidir. Rabbani bir təhiyyətdir. Rabbul aləmin bu təhiyyatı Tövratda da, İncildə də əhlinə öyrətmişdir. Onlarla salam deyərlər. Çünki mənbə məsər eynidir. Və sonra bəyimizin haqqı var. Onun üçün dua etməli. Alan sözü bu mübarək ayda, bu müqəddəs ayda, bu müharram ayda. Barakallahu lək, və barakə aleyk, və cəmə bəynəkuma fi xeyr. Və bu edilən duaların ən xeyrisidir. Çünki bu dua, Allah nəbisi sallallahu aleyhi və səlləmin mişkətin nübuvasından miras qalan, Peyğəmbərindən miras qalan bir tövsiyədir, bir təhlimdir, özəl bir duadır. Mənası, Allahdan izdivac əhlinə onların arasının xeyir ilə bərk olması və Allahın bərəkətinin onların üzərində olması haqqıdır. Elhamdülillah, biz xeyir bir məclisdəyik. O ki qaldı, xalq arasında gedən təlməyə heç bu ayda da toy edənlər, ümumən heç bir ayda asilik eləməzlər. Baxın, görür biz neyirik burada? Bismillah şimdi. Və salatu və səlam alə Rasulillah deyirik və Rəbbimizi gəzərləndirməməyə cəhd göstəririk. Sübhəmizə yalnız halalarımız, istər içki cəhətdə, istər tam cəhətdə. O ki qaldı asiliyə, Allah Taala Muharramın da, Zilqeynənin də, Zilhiccənin də, Ramazanın da bilir. Bütün ayları da bilir. Və heç bir ay, heç bir gündə özünə edilən asiliyi rəddin qəbul etməz, ona razı qalmaz. Bu səbəblə, möminin toyu asilik deyil, taatdır. Rəbbini razı qoyacaq feyillərdən və sözlərdən ibarət. Və bu məşər mübarək bir məşərdir. Bir əzizdən Allah Taala'nın izni ilə əzan da veriləcək və burada cəhar namazı yollanacaq, ədə olunacaq. İnşallah. Bu cəhət. Və evlilik haqqında evlilik çox ağır bir məsuliyyətdir. Çox böyük bir yüktür. Və bu yükün məsuliyyəti misalı dalğalar arasında çırpınan və səyahətə çıxan gəmi misalı bənzəyir. Evli insanı misalı Həsən Basrın sözü ilə desək, yelkənli gəmiyə minən insanı misalı bənzəyir. Soruşurlar Həsəndən, bəs övladları olan ondan sonra onun misalına bənzəyir, deyir, batmaqda olan gəmi misalı bənzəyir. Təsəvvür edildi, artıq gəmi batır. Küləklər onun yelkənlərini darmadan etmiş və gəmi dağılır və hər kəs imdad axtarır və batabaqdır. Evlərindən sonra artıq zürriyyət sahib olan, evlatlar sahib olan insan misalı belə tərəddüd və talaş, belə bir məsuliyyətə bənzəyir. Və Allah Azəvə Gəl, Rəbbimiz Məvlə, kişiyə layiqli bir ər, xanına da layiqli bir zəvcə, həyat yoldaşı olması əmrədir. Kişinin layiqli ər olması üçün yoldaşına, ondan ötürü bəyət tələb olan şeylər var. Birinci, fəstəqim kəmən ümüd. Əmr olduğu kimi dost doğru dinli sabit qalmaqdır. Ancaq bu halda
bir ailə sağlamaq qala bilər. Yəni qəsim, İslam bir şeyi haram edəndə mütləq ki, onun xeyrinə gətirmişdir. Bəli, şərab haramdır. Nəticəsi, nə çox dağılan ailələr, bəddaq olan qulqan qadınlar və yetmişarlar, məyən içkilik səbəbi ilə belə olmaq, döyülən qadınlar, təcəvüz olan qadınlar və nələr nələr. Çünki Allah nə deyilsin, sallallahu aleyhi və səlləm içkini o qurxəbə ilə adlandırır. Pisliklərin anası. Şərab, pisliklərin anasıdır, ən betərədir. Və o bütün şər qapılarını açar. Həmçin, o əlin layiqli əl olmasına ötürü, dində sabit qalacaq ailələrdən də biri, Allah-u Teala hududlarından biri olan, meysara qoşulmamaq, yəni qumarına soğumaq. Meysar, qumar haramdır. Zəki bir insan, ağlı bir insan heç bir zaman pulunu qumara qoymaz. Təsəvvür edin, insan saat 8-dən 8-də işləyir və sonra 8 dəqiqədə heç işləməyən onun hədiyə verir. Nə yoruldum, nə yaptım? Qadırca külət attım. Və İslam bunu qadan etmişdir. Və həmçinin bu ailənin sabit qalmalarından ötürü vəfa və sadaqət, ürf, məhəbbət və bir-birlərini anlamaqdır. Belə olarsa, o zaman bu ailə səadətə çatılmış, xoşbəxt ailələrdir. Allah Azze və Cəllə buyurur Əl-İsrə surəsində Mən amilə salihən min zəkərin əvudzə və huvə müminun fələ nuhyiyənəhu həyətən tayyibə Vələ nəcəziyənlə. Allah Azəbə Cəl buyurur ki, istər kişi, istər qadın olar. Mömin kəs iman edib salih işləri görərsə, biz onların həyatını xeyli bir həyat edərik və xeyli bir mükafatla onlara əvəz edərik. Bu yalnız mömin olur. Və bir insanın dünyada əldə etdiyi və elə biləcək ən xeyli məqsəd salih qadının əri olmalıdır. Dünya mənfəətinə ona bundan daha xeyli heç bir şey ola bilməz. Çünki salih möminə qadın dünya verdiyi və dünya maddi və deyil. O demir ki, mütləq Karolinas firmasının şubası olmalı məndə. O demir ki, yox ki, Lexus-la gəlməsəm, bizim ki, tutmayacaq. O demir ki, nə desə olur şükür Allaha. Gələn kimdir? Rəbbinə gələni xeyir bilir, şükür edəndir, səbr edəndir və ailənin mütövlüyü onun üçün önəmlidir. Allah Azərcə buyurur وَمِنْ آيَاتِهِ اَنْ خَالَقَ لَكُمْ مِنْ أَنْفُسِكُمْ أَزْوَاجًا وَجَعَلَ بَيْنَكُمْ مَوَدَّةً وَرَحْمًا Və onun ayətlərində o sizlərə, sizlərdən həyat yoldaşları yaratır. Lites qunu iləyhə ki siz onlarda səkinə tapasınız. Və cəalə beynəkum məvəddətən və rəhmə və sizin aranızda, yəni evlə arasında rəhmət və ülfü hisslər yarattı. Bu Allah talar əlamətlərindədir. Doğrudan bu ayət, bu möcüzədir. Allah Teala'nın böyüklüğü olan bir alamet. Neye göre? Hələ dünənləri bir həftə bundan qabaq o tamamilə yad bir qız idi. Və evlilik həyatından bir həftə sonra Subhanallah hər iki tərəfə elə gəlir ki, onlar bir-birlərini doğulan günlə tanıyırlar. Və tamamilə əcnəbi olan yad bir insan Allah-u Teala'nın kəlməsiylə Bismillah Allah xoşbaq eləsin kəlməsiylə hatasının halallığıyla onlar bir-birlərini əcnəbilikdən məhrəm köyünə keçirməz. Yaşasın Allah. O ki, qaldı onların yaşamasına təbii ki, istiraplar da olacaq. Depresiya yaşayacaqlar, stres də keçirəcəklər, hərdən əsəb edəcəklər, hərdən səslərin yüzlərə qalmayacaq. Bu təbiiyidir. Hər ikisinin deyəcək sözləri var və hər iki tərəf birbirini dinləmək ümumiyyətli olmalıdır.
Ama düşünürsünüz ki, kadının bu şansı çok görmelidir. Qoy o da öz fikrini ərz edilsin. Çünkü kadın zayıfdır, zərifdir, incədir, kompleksidir. Fikirlerini toparlayanda əziyyət çəkəndir. Həyəcanından öz etirazını bildirilməyə halda hətta ağlayandır. Allah buyurur, أَوَمَا يُنَشَّقُ فِي الْحِلْيَةِ وَهُوَ فِي الْخِصَامِ غَيْرُ مُبِينَ De ki, kişilerle kadınlar hayvanlar mı? Süslenen, bezenen ve danışanda heyecanından kelimelerle toparlayabilmeyen de kişi bildir mi? Ve kadın da oradan zayıftır. Zayıftır, ona destek lazımdır. Herden ona razı olacak. Dinleme güven olsun. Ama onun itirazı asla asilik değil. Çünkü o senin imanının yarısıdır, diğer sesidir. Ve Allah Nebisi sallallahu aleyhi ve sellem Hazreti Muhammed Mustafa aleyhi salatu vesselam erlerin en güzel nesidir. Evlilik hayatında dünya tarihinde misli olmayan bir misaldır. Budur Hudeybiye dövüşünde sülh mübarizəsi bağlanır ve artık onlar həcc edə bilmədilər ve qurbanları kesilmeli, başları qırxılmalıdır. Allah Nəbisi sınıf əmr edir ve sahabeler bunu icra etmirlər. Niye göre? Çünkü onlar inanabilmirlər ki, biz həcc edə bilməyəcək, biz Məkkəyə girə bilməyəcək, biz Təzir Mədinəyə qayıdırıq. Onlar bununla razılaşa bilmirlər. Hətta geldiler, dediler ki, ya Resulallah, Meğer Allah demedi ki لَقَدْ صَدَقَ اللّٰهُ رَسُولَهُ رُؤْيَا بِالْحَقَّ لَتَدْخُلُنَّ الْمَسْجِدَ الْحَرَامَ اِنْشَاءَ اللّٰهِ Allah Resulünün rüyasını hak etti. Siz Allah'ın izniyle inşaallah Mescid-i Haram'a dahil olacaksınız. Allah Nebisi sallallahu aleyhi ve sellem buyurdu ki Bəli, Allah Teala'nın bəli ettiği kimidir. Meğer o dedi ki buyur dahil olacaksınız. Başınızı kırdı, iman hazifesi. Onlar yeniden tereddüt içindeydiler. Sanki ümitlerinden kesmek istediler. Geldiler Sıddık'ın yanına, Ebu Bekir radıyallahu anh'ın. Dediler, ya Ebu Bekir, meğer Allah Teala buyurur ki, لَقَدْ صَدَقَ اللّٰهُ رَسُولَهُ رُؤْيَا بِالْحَقَّ لَتَدْخُلُنَّ الْمَسْجِدَ الْحَرَامَ اِنْشَاءَ اللّٰهِ Ve çok gelmez oldu ki, Ebu Bekir, Allah Nebisi sallallahu aleyhi ve selleme verilen bu sorunun cevabını asla eşitmemişti. Ey iyi misin deyiz. Meğer Allah dedi ki Kur'an'da buyurun orada. Buyurun Mekke'ye Kabe'ye gireceksiniz. Ve eyni sualda adada kısıtlık deyiz. Ve Allah Nebisi sallallahu aleyhi ve sellem bu meselede ona tabi olmayanlara göre de çok gezerlerdir. Ve gezerli halinde her yoldaşının yanına gelmiş. Çünkü o seferlerde her yoldaşlarının küşk ile herisi bir defa özüyle güderdi. Allah Nebisi sallallahu aleyhi ve sellem gezerli halde yoldaşının yanına girerdi. Her yoldaşı ey Allah'ın Resulü sen gezerlerden nedir? Dedi ki ne olmuştu bunlara? Onlar da kabileydiler. Onlara emreden kibir edip onlar sakatı olurlar. Bakın hayat yoldaşı istişare edilir, müşavire edilir. Ne deyiz? Ey Allah'ın Resulü, onlar örnek gözükler. Sen sözün başını gözükür, heyvanlarını birinci kez, ondan sonra onlar tabi olacaklar. Onların esnasını derdi, onlar inanmırlar ki bu yola Kabe'ye göre gidecekler. Onlar ümitten kesmek istemirler. Onlar yine de ümitliyorlar. Allah Nebisi sallallahu aleyhi ve sellem gelir ve mübarek saçlarını dibinden döker. Ve heyvanlarını kesir. Bu sahabeler bu hec erkanını etmekten ötürü artık yarışırlar. Bakın Allah Nebisi sallallahu aleyhi ve sellem biz her yolda sayıları müşavere etti. Ve mümin ailesi biledir. Mevzunun ne alakası var ki burada? Şahit herden insanın her yoldaşı Güzel bir fikir, güzel bir teklif söyleyebilir. Çünkü Allah subhanahu ve kullarından istediğine istediği zaman elinden istediği yere açır. Ve her bir zaman o kabul olabilir. Allah azze ve celle buyurur ki وَشَاوِرْهُمْ فِي الْأَمْرِ فَاِذَا عَزَمْتَ فَتَوَكَّلْ عَلَى اللّٰهِ
və onlarla müşavirə et işlərində əzm verdiyin zaman Allaha təvəkkül et. Yəni, aklıma işləyirsən. Və mömin həyatı çox gözəl həyatdır. İslamda tərəf olunan şeyin adına benzin kolonkada benzin vurmaq deyil. Ya da marketdə kassanın üstündə zantlar olmaq deyil. İslam bunu məcbur etmiş, bunu əmr etmiş. Əksinə, bu bütün işlər işlərə aiddir. Qadın boyunda olan məsuliyyət, cəmiyyətdə düzgün fərdlər yetişdirmək, tərbiyə etməkdir. Evində oturmaq, əlini razı qoymaq, valideynə razı qoymaq, öz valideynə razı qoymaq, uşaqları böyütmək, yetişdirmək, keçindirmək, yetindirmək, əlinə xidmət eləmək, onları oxutmaq, eğitim vermək, tərbiyə vermək, onları vaxtına qaqlamaq etdirmək, onların eğitimi ilə, tərbiyəsi ilə, marifətlənməsi ilə və bir çox şeylərə xasın, xüsusən özünəş olması və qadın özü də ziyadə olmalıdır, çünki evdə otanda faydalanmalıdır. Bütün gün boş-boş deyə ziyadə baxmalıdır. Ya da geyindiyiz ki, onlar nahay-nahay. Məhz faydalı bir həyat keçirməli evdə, vaxtını düzgün sərgiləməlidir. Nəticədə də hər ailədən cəmiyyətə sağlam əngiləri, gözəl tərbiyəli, salih evlallar çıxarsa, o cəmiyyət otomatik bir şəkildə nə olur? Salih cəmiyyətə dönüş olur. Və qadının məsuliyyəti heç də az deyil, heç də asan deyil. Bu vaxtda kifayət qədər yüklüdür və ağırdır və bunu etsə bəsiliyir. Və bu ona haqq edir ki, əli gələcək saat 8-də yəni çıxacaq. Saat 8-də, sizə saat 6-da qalmış, baxın ki, şərt deyil, 8-də olsun. Qaydacaq və ona inəcək. Allah Azərbaycə buyurdu kimi, onların his vası, libası, yetiştirilmələri, yetiştirilmələri əlinin üzərində haqdır, yəni vacibdir. Bu səbəbə Allah Azərbaycə buyurdu ən nisə əsələsində, الرجال قوامون على النساء بما فضل الله بعضهم على بعض وبما انفقوا من اموالهم biz kişiler kadınlar üzerinde payyip ettik, üstün ettik. Neye göre? Kişiler öz mallarından onlara harcadıklarına göre. O ki kadında kadın İslam'ın tüm yıllarını elden almıştı. Bunu kim deyir? Kadınların tüm bir markette ve benzekamalarda işlenen yani ifade sürdüren cemiyetlerimiz verir. Yok vallahi. İslam kadına hüquqlarını vermiş, kaydatmıştır. İslam kadına dönem vermiştir. İstiyorsan bunu kadına ispat edeyim. Bir Kur'an-ı Kerim'imizde kadın hakkında tekşe El-Nisa suresi. İki cüzden ibaret. Maryam suresi. Ve daha kadına ait olan has ilçe ayetler vardır. Allah Azze ve Celle buyurur ki وَاَيَتَنْ سَوْفَمْ زَبَيْنَكُمْ ve aranızda olan lütfü de unutmayın, yakışılığı unutmayın. Ve bu ayet bizim ayetidir, Allah ayetidir. Boşanmış, artık bir tane haram tecrübe olmuş kadınla bir şey verir ki ayrılsanız bile aranızda olan lütfü yitirmeyin. O yaşlı yitirmeyin. Hangisi yaşlıdır? Onları kuvva, iman babında birleştirir. Onlar ayrılandan sonra birbirleriyle açmayacak başka perdenin yanında. Onlar üsve etmeyecek, onlar aleyhine danışmayacak, kıymet etmeyecekler. Çünkü yine de onlar iman babında fert olarak oku babında birleşmiş olurlar. Bu bir mesele. Diğer mesele, tamam başka bir mevzu. Haklı olduğuna göre kaydedilmeyi önem gördüm. O da ki değiller ki, Dekabr'ın 21'inde, 2012 yılında İnşallah söyleyeceğim. Yoksa başka bir şey değiller. Giller para da olacak. Valla her ne paranın adı geldi. Korkan bir de param dedi de başka bir şey çıktı. Yakışık yol edemezler. Yani her ne paran dedi bir şey çıkar. Yakışık yol parada edemezler. O parada edemezler hiç hoşlaka olmamış. Şimdi dediler ki yok. Planetler özleri gelmeye geldi para edemeye. Ala kulli planetlerin para şeklinde bir xəttin üzərində durmasını Quran inkar eləmir. Ancaq o deməkdir ki, dekabrın 21-də qiyamət tutmalıdır. Əsr bu deməkdir. Qiyamətin saatı Allah qarşısındadır. O gələndə, yəni gələcək,
olduğunu hepimizde etkileniyor. Ve bizim etikadımıza göre kıyametin saatini korkması Allah mahsustur. Ve kim kıyametin saatini korkmasını dekabrın ilimlerinde olmasına etikad ederse dininizden çıkır. Ardı uçakmanıyor, haberiniz olsun. Aydındır. Yani güneş bulabiliriz. Planetler de bir sıraya dönerler. Ancak kıyamet kopacak ve artık hayatın sonudur. Dedik ki hoş geldin. İslam'ın sehbani yoktur. Çünkü sen Mehmet'in nazil olanı inkar edin. Mehmet'in nazil olmuşlar. Aleyhisselatü selam. يَسْأَلُونَكَ عَنِ السَّاعَةِ اَيَّانَ مُسَاهَا Resulüm senden kıyametin hangisi zaman? Ne vakit kopması hakkında soruşanlar? De ki قُلْ اِنَّمَا عِلْمُهَا مِنْدَ رَبِّهِ Onun kopma vakti baş vermesi Allah'a mahsustur. Rabbimin yanındadır o kadarıyla. قُلْ اِنَّمَا عِلْمُهَا مِنْدَ رَبِّهِ لَا يُجَدِّيهَا لِوَقْتِهَا اِلَّهُ Vaktına tez gelmeyecek, genelde de yalnız Rabbimin izniyle gelecek ve genelde de onun haberini ondan başka kimse bilmeyecek. Mehmet'e bu nazil oldu aleyhisselam selam. اِنَّ سَعَةَ اَعْتِيَةٌ اَكَادُ ف۪يهَا لِتُجِزَى كُلُّ نَفْسٍ بِمَا تَسْعَى Allah hasbesine buyurdu Rabbim Azze ve Celle, heyyeten kıyamet saati kopmak üzeredir. O gelir, az kalır ki onu nefsinden gizlerim. Mekanenden kefil gelecek. Kur'an bile değil. Hemşe de bir buyurur ki, لَا يُجَدِّيهَا لِغَبِّهَا لِلَّهُ تَقُلَتِ السَّمَاوَاتِ وَالْعَرْضِ Onun haberi yerlerde ve göylerde ağırdır. Fekulat, tefsirleri bir tek güceliyiz. Babari ve başkaları dediler ki, hafiyat. Yani onun haberi, gelme haberi gizlidir. Başka tefsirlerine dediler ki, fekulat, yani ağırdır. Görme hasırı sabit kalır. Çünkü ile sema unşak kattı ve edinet li rabbiha ve hop kattı ve idel ardı muddet ve elbatna fiha ve lehallet ve edinet li rabbiha ve hop insan bu ayetleri tedebbür ile olsa saçları bir gün daha ağır. Kekkuit ayet süreler okudun mu? Hiç tekkuit süresi okudun mu? İle sema unşak kattı, gök şartladığı zaman kızıl gülünün deşekleri gibi döküldüğü zaman güneş emmane gibi sarılıp etrafı yaka yaka yayıldığı zaman, ulduzlar yerine terpelip yağış gibi indiği zaman. Tesevvür dehşeti. Bu yer küresine baş vermeyecek bütün kainatta. Bir de sene uşak bakmış. Diller ki fetulet onun haberi yerlerde ve göğlerde ağırdır. Çünkü o gün emir edilecek yerlere ve göğlere ve ondan bu isyanı Rabbani, Cebbari isyanı yerine edecekler. Atlayacaklar, dağılacaklar, derzeye girecekler. Rabbilerin emriyle. Çünkü Rabbileri Kerimullah'tır. Azze ve Celle Kerim'dir, danışandır. Onları dinleyecek, o emredecekler. Tebret bir semavat var dile etikum illa bakta. Ve sonra dedi ki ve o gelende kefir gelecek. Yes'elûneke ke enneke habibin anha. Senden hele soruşurlar ki sanki bu haber sana aittir. Sanki bu haberi sen bilirsen. Demek ki Allah Azze ve Celle en şerefli Peygamberine Muhammed sallallahu aleyhi ve sellem bu haber bilmedi. Hansı zat alayla alayı bildi. Hansı zat asıl bildi. Yok Allah'a iman etmiş sanmaz. Bu cüreyi ifade etmiyor. يَسْأَلُونَكَ كَأَنَّكَ حَجِيُّ مِنْهَا Senden ile soruşurlar ki sanki onun haberi nasıl sor? قُلْ اِنَّمَا عِلْمُهَا عِنْدَ اللّٰهِ Peki onun okuması hakkı Allah'a nasıl sor? وَلَكِنْ اَكْتَرَ النَّاسِ لَا يَعْمَنَا İnsanların çoğu bunu bilmiş. Bu da diğer bir mevzu. Ona göre nesneyi kaçırıp şamahtarmak lazım değil. Ne de ki vermeşi ve mahrum yapmak gerekiyor. Allahu Teala a'lem. Öbeğimiz yine tebrikler ve dinlerimize göre teşekkürler. Allah razı olsun. Ben sözü vermek istedim. Toyun sahibine. Konaklarına tebrik etsin Adil Bey'e. Adil Bey'in dediler ki o şahsen her bir şifreye yaklaştı. Ferdi olarak her bir kesle sanlaştı. Onlar tebrik edildi. Ve dedi ki mikrofonla danışmak ancak verecek mikrofon. Dayı bir de onları ümumi salamlayıp